Bakıda qapısı açıq qalmış evdən oğurluq olub. Hadisə Binəqədi rayonunun Biləcəri qəsəbəsində qeydə alınıb. Günorta saatlarında yeni yaşayış massivi ərazisində yaşayan Aslanovanın evindən içəri açıq qapıdan daxil olmaqla yataq dəstləri uğurlanıb. Daha sonra qadın hüquq mühafizə orqanları əməkdaşlarına müraciət edib. Polis əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Cəlilabad rayon sakini Şükürov müəyyən edilərək şübhəli şəxs qismində saxlanılıb. Faktla bağlı araşdırma aparılır.